Hazırda biz Azərbaycanın Meksikadakı səfirliyinə bağlanmışıq və bizim həm söhbətimiz Azərbaycan Respublikasının Meksika, Kolumbiya, Peru, Costa Rica, Gvatemala və Hondurasdakı fövqəladə və səlahiyyətli səfiri Məmməd Talıboğludur. Biz Məmməd müəllimlə ümumiyyətlə Latin Amerikası ölkələrində pandemiya vəziyyəti və əlbəttə ki, qeyd olunan regionda son dövrdə Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması ilə bağlı görülən işlərdən danışacağıq. Cənab səfir, hər vaxtınız xeyir olsun. Salam, Mükəmməl mənim. Hər vaxtınız xeyir. Cənab səfir, əvvəlcə əlbəttə ki, pandemiya şəraitini bir çözələmək, onu bir sizin regionda, hazırda olduğunuz regionda nələrin baş verdiyini sizin dilinizdən öyrənmək daha maraqlı olardı. Və bax elə bu günlərdə də biz Real TV olaraq Braziliyaya bağlandıq və oradakı səfirimiz də qeyd etdi ki, doğrudan da vəziyyət acınacaqlıdır. Yəni, artıq Braziliya üçüncü yerdədir pandemiya demək, yoluxma və ölüm hallarına görə pandemiya şəraitində. Və sizin demək, təmsil etdiyiniz, Azərbaycanın təmsil etdiyiniz ölkələrdə və xüsusilə Meksikada vəziyyət necədir? Buyurun. Bildiyiniz kimi, Mükəmməl mənim doğrudan da elədir ki, Latin Amerikası regionu bilirsiniz, pandemiya keçən il başlayandan belə deyək, negativ dinamika, o qədər da xoşa gələn olmayan dinamikanın dinamika göstərən bir regiondur və burada yoluxma halları tədricən hər dəfə artmaqda olub. Hal-hazırda Meksikada, siz Braziliyanı qeyd etdiniz, Braziliyada həmin o xoşa gəlməz olan siyahıda əfsuslar olsun ki, çox da geridə qalmır, dördüncü yerdədir və burada artıq ölənlərin sayı rəsmi olaraq 220 mini aşıb, amma qeyri-rəsmi olaraq və ümumiyyətlə bu dövlət, hökumət tərəfindən də etiraf edilir ki, ölənlərin sayıları ondan qat-qat çoxdur. Və burada yoluxma halların sayı da çoxdur, 2 milyonu aşıb. Məsələ ondan ibarətdir ki, eyni zamanda ölüm, deməli, yoluxma halların arasında yəni çətinliklə həmin o xəstəliyi keçirən və ölüm halları faizi dünyada birinci yerdədir. Ona görə burada o mənada hələ də situasiya, vəziyyət gərgin olaraq qalmaqdadır. Cənab səfir, ümumiyyətlə peyvəndlənmə prosesi Meksikada və Azərbaycanda təmsil etdiyiniz ölkələrdə necə gedir? Bildiyim qədərilə bu ölkələr də əslində vaksinlərin ədalətsiz bölgüsündən əziyyət çəkirlər və məhz bu kontekstdə Azərbaycanlıların, orada yaşayan Azərbaycanlıların vəziyyətini öyrənmək istərdik və təbii ki, bizim səfirliyimizin əməkdaşlarının peyvəndlənməsi prosesi baş tutubmu, yoxsa hələlik müəyyən prosedurlar var? Buyurun. Təşəkkür edirəm suala görə, Kamil. Məsələ bundadır ki, bilirsiniz, burada həmin bu səfirlik akreditli olan ölkələrdə Azərbaycanlıların sayı, diasporamız o qədər də çox sayılı deyil və xoşbəxtlikdən aralarında hal-hazırda bizim məlumatımıza görə yoluxma olmayıb keçən ildən bəri. Bu yaxşı bir haldır. Eyni zamanda onu qeyd edeyim ki, düz qeyd etdiniz ki, buradakı hökumətlərin ən yüksək prioritetlərindən biri hal-hazırda peyvəndlənməni, vaksinasiyanı vaxtında həyata keçirməkdir. Bunda müəyyən çətinliklər var və vaksinların deməli, tədarik edilməsində çətinliklər yaranıb. Bu da təbii ki, bu prosesi biraz ləngidir. Eyni zamanda müxtəlif ölkələrlə bu hökumətlər danışıqlar aparır. Xüsus bu yaxınlarda Marcelo Ebrard, Meksikan Xarici İşlər Naziri Rusiyada səfərdə olub və Sputnik V vaksinının deməli, Meksikaya tədarik olunması barədə razılıqlar əldə edilib. Eyni zamanda burada milli vaksinasiya deməli, artıq başlanılıb, biraz ləng gedir, onu qeyd etmək lazımdır. Diplomatik korpus həmin o milli vaksinasiya proqramına deməli, əlavə edilib, sadəcə o yaşla bağlıdır. Hal-hazırda 60 yaş, indi bu yaxınlarda 50 yaşa keçəcəli 60 yaşa qədər deməli, 60 və ondan yuxarı yaşda deməli, vətəndaşlar vaksinasiya olunur və o eyni zamanda yer yaşayışla bağlı və deməli, yaşadığı regionla bağlı da vaksinasiya keçirir. Hal-hazırda bizdə 60 yaşından yuxarı əməkdaş yoxdur deyən ona görə vaksinasiyada iştirak etməmişik, amma belə bir imkan yaradılıb. Yəni, 60 yaş qeyd olunması sırf ədalətsiz bölgünün nəticəsidir. Mən belə başa düşdüm. Çünki, bax, elə qonşu ölkə olan, eyni region ölkəsi olan Braziliyada da 65 yaş tətbiq olunubdur. Məhz bu ədalətsiz bölgünün nəticəsi olaraq. Sizdə necədir vəziyyət?
Məsələn, növbəti ki, ədalətsizlik burada milli proqram bundan bağlıdır. Burada prioritetler təbii ki, daha çox riskli qrupda olanların ilk olarak prioritet burada təbabət işçiləri və digər deməli, xəstələrlə kontakta olanlarla ilk olarak prioritet olarak onlar vaksinasiya olundu. Sonra da yaşla bağlı, çünki bilirsiniz ki, yaşı çox olanlar daha deməli, risk qrupundadır. Bununla bağlı, eyni zamanda ədalətsiz bölgəyə gəldikdə düz buyurursunuz ki, məsələn, ibarət ki, vaksin çatmır. Və hətta burada müəyyən adam, insanlar bizim məlumatımıza görə deməli, birinci dozanı alandan sonra ikinci dozanı almağa belə orada müəyyən zaman var, müddət var. O müddət deməli, nəzərə alınmalıdır. O müddətə qədər, o müddətin vaxtı keçir belə, çünki vaksin yoxdur. Ən böyük problem də budur. Bunu da bilirsiniz ki, eyni zamanda bizim cənab prezident qeyd etdiyi kimi Meksika hökuməti də bu məsələni dəfələrlə qeyd edib, bu məsələ ilə həmrəydir ki, ədalətsiz deməli, bölgü, bu vaksinların bölgüsü ölkələr arasında belə bir problemləri gətirib çıxarır. Aha, cənab səfir, mən bax elə buradan istərdim ki, keçid edək məhz oradakı fəaliyyətinizə, sırf informasiya cəbhəsindəki fəaliyyətinizə və biz son müddətdə və ümumiyyətlə istər vətən müharibəsi dövründə, istər vətən müharibəsindən əvvəl, istərsə də bizim sonuncu yanvar ayındakı müsahibəmizdən bu günə qədər olan müddətdə səfirliyimizin sizin rəhbərliyinizlə gördüyü işlər barədə mütəmadi olaraq məlumatlar təqdim edirik və orada kifayət qədər çoxlu media orqanları var ki, məsələn, radio, televiziya, saytlar Azərbaycan həqiqətlərini orada təqdim edirlər, dərc edirlər, yayırlar. Cənab Səfir, maraqlı bir məqam yaranır. Yanvar ayının sonunda biz danışmışdıq sizinlə. Yanvar ayından bu tərəfə nə dəyişib informasiya cəbhəsində? Yəni, həmin regionun insanlarının daha çox Azərbaycan həqiqətlərini öyrənməsi, daha geniş areala çatdırılması baxımından hansı irəliləyişləri siz müşahidə edirsiniz? Buyurun. Çox doğru qeyd edirsiniz. Bizim böyük zəfərdən sonra Ali Başkomandanın rəhbərliyi ilə deməli, ordumuzun zəfərindən sonra iş bizlərə düşür, diplomatlara düşür. Çünki bilirsiniz ki, bu da düzdür, buyurdunuz ki, bu da bir cəbhədir və informasiya cəbhəsi ermənilərin bu regionlarda, xüsusilə Latin Amerikasında diasporası kifayət qədər təsirə malikdir, xüsusilə də kütləvi informasiya vasitələrində. Ona görə biz də bu cəbhədə, yəni onların yalanlarını və iftiralarını ifşa etmək üçün müəyyən deməli, fəaliyyət aparmaqdayıq. Məsələ ondadır ki, bəli, hal-hazırda Azərbaycan tərəfinin, yəni bizim qarşımızda ölkə rəhbərliyinin qoyduğu deməli, məsələləri, həmin o məqsədləri deməli, həyata keçirməyə çalışırıq və ona görə də eyni zamanda qeyd etdiyiniz kimi, yəni burada daim hansısa bir məlumatı biz Azərbaycan tərəfindən hazırlanan, mərkəz tərəfindən hazırlanan və ümumiyyətlə bizim həqiqətləri, regiondakı həqiqətləri çatdıran məlumatı çatdırdıqca tədricən burada məlumat artır. Biz eyni zamanda burada bir amili istifadə eləməyə çalışırıq. Çünki özünüz başa düşürsünüz ki, bu region bizdə coğrafi baxımdan uzaqda yerləşir və təbii ki, buna görə marağı o qədər də cəlb eləmək çox da asan da olmur. Amma eyni zamanda burada empatiya yaratmaq üçün və müəyyən həmrəlik yaratmaq üçün müəyyən tematikalar var. Tutaq ki, bilirsiniz ki, bu minalar məsələsindəki ermənilər minaların deməli, xəritələrini Azərbaycan tərəfində vermir və bu da bir çox itkilərə gətirib çıxardır deməli, mülki əhali arasında. O, bu mövzu tutaq ki, Kolumbiyada, biz akredit olduğumuz Kolumbiyada böyük bir empatiya yaradır. Çünki həmin o Kolumbiya ölkəsi, Kolumbiyalılar 10 illərdir ki, həmin məsələlərdən burada bir üsyançılarla orada vətəndaş müharibəsi olub və 10 illərdir ki, həmin bu minalardan əziyyət çəkirlər. Eyni zamanda vətəndaş müharibəsi Guatemala kimi ölkədə olub və s. Yəni, bu amilləri istifadə etməklə həmin o empatiyanı, həmrəliyi yaratmağa çalışırıq. Eyni zamanda səfirlik, yəni mərkəz tərəfindən hazırlanan mütəmadi olaraq bütün bu ermənilərin vəhşilikləri, vandalizmi etdikləri, hərbi cinayətlər barəsində və ya ümumiyyətlə Azərbaycanın orada apardığı deməli, bərpa işləri, deməli, bizim işğaldan azad olmuş torpaqlarımızda apardığı bərpa işləri və bu planlar barəsində və Azərbaycanın mövqeyi barəsində məlumatlar alırıq, bunu çalışırıq deməli, burada kütlə informasiyalarına deməli, təqdim edək. Eyni zamanda da səfirlik daim özünü burada daim bu belə bir əməkdaşlığa açıq elan edib. Ona görə də müəyyən qədər maraq var. Müəyyən qədər maraq var və bu həmin bu ölkələrdə həmin materiallar çap olunur, soruşulur, suallar verilir. Hər hansı bir sual varında biz açırıq. Ona görə də burada biz hiss edirik ki, müəyyən qədər bizdən regiondan və bizim həqiqətlərdən məlumat artır. Artır və biz irəliləyiş var. İrəliləyişlərini bəli.
paralarını ifşa etmək, müəyyən qədər uğurlar əldə etmiş kimiyik. Aha, Cənab Səfir, gələcəkdə var mı belə bir plan ki, məsələn, tutaq ki, hökumətlər arası komissiyaya, parlament komissiyalarının tutalım xətti ilə Azərbaycana, məsələn, sizin akredite olduğunuz ölkələrdən nümayəndə heyəti, məsələn, Meksikadan gəlsin və işğaldan azad edilmiş ərazilərlə tanış olsunlar. O vandalizmi, barbarlığı öz gözləri ilə görmələri üçün. Yəni, belə bir ilkin mərhələdə, təbii ki, indi uzaq regionlardır, amma hər halda varmı belə bir fikir? Yəni, orada səsləndirilirmi tutaq ki, parlamentarilər tərəfindən, ya ayrıca ictimai xadimlər tərəfindən, məsələn, Bəli, bəli. Mən sizə qeyd edeyim ki, hətta parlamentlər arası münasibətlərdə bizim bir sıra ölkə ilə çox gözəl münasibətlərimiz var və bizim dostluq qruplarımız var. İşçi qrupu Azərbaycan Milli Məclisində və Meksika, Kolumbiya və Peru'nun tutaq ki, bu üç ölkələrdə ki, kongreslərdə bizim Azərbaycanla dostluq qrupları var. O dostluq qrupların üzvləri olduqca aktivdir, olduqca fəaldir və müharibə zamanı da ümumiyyətlə erməni təcavüzündən bağlı bəyanatlar verirdilər və bizə dəstək və həmrəlik nümayiş etdirən bəyanatlar verdilər. Bütün bu üç ölkələr, Meksikada, Peruada, Kolumbiyada aiddir. Təbii ki, belə bir istək var. Biz artıq bir neçə görüşlər keçirmişik. Hətta onlayn formatında bizim onlar həmkarları ilə, Azərbaycanlı həmkarları ilə də görüşlər keçirdilər. Buna görə mən həmin, deməli, bizim Milli Məclisə də və həmin dostluq qrupların rəhbərlərinə də və üzvlərinə də öz təşəkkürümü bildirmək istəyirəm. Hesab edirəm ki, parlamentlərarası münasibətlər, deməli, çox vacib bir önəmli bir sektordur və bu çox vacibdir. Belə bir istək var, sadəcə hal-hazırda pandemiyaya görə müəyyən qədər çətinliklər var və eyni zamanda biz istəyirdik bu yaxınlarda istədiklərimiz alınsa, deməli, kütləvi informasiya vasitələrinin, nümayəndələrinin Azərbaycana bir səfərini təşkil etmək istəyirik. Çünki biz düşünürük ki, ispan dilli kontent, ispan dilli bir mahiyyətçi hansısa material yaratmaq üçün çox gözəl bir imkandır və həmin o materialı artıq hansısa bir filmi deyək, ümumiyyətlə sonra burada yaymaq üçün çox böyük, çox gözəl imkanlar gəlib bizim ermənilərin vəhşiliklərini və hərbi cinayətlərinin şahidləri olan, tutaq ki, onların o ballistik raketlərlə bizim əhalini Bərdədə, Gəncədə vəhşicəsində qətlə yetirilən o faktları yaymaq üçün və onun şahidləri ilə gəlib orada müəyyən müsahibələr aparmaq üçün çox gözəl olardı. Və biz düşünürük ki, belə bir planlar var və həyata keçirməyə çalışırıq hal-hazırda. İşləyirik o üzərində. Və son olaraq da, bax bu həyata keçirdiyiniz bu missiyada qarşı tərəfin, yəni ermənilərin reaksiyası, çünki orada siz mütəmadi olaraq biz çıxışlarımızda, müsahibələrimizdə qeyd edirsiniz ki, orada ermənilərin lobbisi var, müəyyən təsir gücləri var. Bəs ümumilikdə, bax bu son müddətdə, böyük zəfərdən sonra ermənilərin təsir imkanları nə qədər azalıb, çünki həqiqətlər yayılmaqdadır və indi hansı səviyyədədir? Yəni, onlar indi hansı səviyyədə təsir göstərə bilirlər? İsmi bu qıraqdan təbii ki, daha yaxşı görsənir, amma mən sizə deyim ki, müəyyən qədər bunlarda agresivlik var idi, təbii ki, və xüsusilə də qıcıqlandırıcı faktor odur ki, biz burada kifayət qədər fəallaşmışıq, bunu qeyd edirlər, müəyyən dərəcədə hətta bizi ittihamlar edirlər ki, biz Meksikanı və bu ölkələrin kütləvi informasiya vasitələri ələ almışıq, korrupsiya yolu ilə və s. və laxır, belə-belə cəfəng-cəfəng fikirlərlə çıxış edirlər, amma bu heç bir nəticə vermir, mən sizə deyim, bu təsirlərinə baxmayaraq, biz bunu hiss eləmişik illər öncə, bu apardığımız işlər illər öncə başlayıb əslində və əvvəldən biz müəyyən qədər hansısa bir əks bir hansısa bir təsirə görürdük, bir hansısa bir müqavimətə rastlaşırdıq, görürdük ki, hansısa qərəz var, hansısa bizim materialı çap eləmək istəmirlər, tərəddüd eləyirlər və s. və laxır, hal-hazırda elə bir bu maneələri demək olar ki, adlamışıq, belə bir maniyyə yoxdur. Eyni zamanda müəyyən qədər bunlar təxribatlar həyata keçirməyə çalışırlar. Məsələn, bu yaxınlarda buranın ən böyük universitetdə olan UNAM-ın bir kiçik bölməsi var. Orada çox kiçik online YouTube kanalında 200 baxışı olan YouTube kanalında belə bir tədbir Qarabağ münaqişəsi ilə bağlı, artıq Qarabağ münaqişəsi də yoxdur, amma bununla bağlı bir tədbir keçirməyə çalışıblar. O tədbirdə Argentina, Braziliya və digər regionlardan eyni zamanda Meksika erməniləri yığışaraq orada bir tədbir keçirməyə çalışdı. Bizim reaksiyamızdan sonra, Azərbaycan tərəfinin reaksiyamızdan sonra biz bunu Xarici İşlər Nazirliyinin qarşısında da çox kəskin dərəcədə ciddi narahatlığımızı qaldırdıq. Eyni zamanda UNAM rektorunun qarşısında və həmin o erməni iştirakçıların hamısına həmin tədbir keçdi, amma ermənilər orada iştirak etmədi.
və iştirakdan uzaqlaşdırıldılar. Tədbir təbii ki, yenə də qərəzli oldu, amma tədbirin deməli, ümumiyyətlə nüfuzu çox aşağı düşdü. Demək olar ki, ona baxan olmadı, elə baxanın çoxu elə özümüz idik. Ona görə də belə hallar olur və hətta belə bir tənqidə rastlaşdılar tələbələr tərəfindən, çünki həmin o YouTube kanalda sual-cavab vermək kommentlərinin qorxularından onu yığışdırdılar, çünki ifşa olacaqdı onların yalanları. Belə faktorlar olur və biz buna təbii ki, daim reaksiya vermişik və çox ciddi reaksiya verəcəyik və hesab edirik ki, bu müəyyən qədər bizim işimizə yardım edəcək gələcəkdə də. Cənab Səfir, təşəkkür edirik bu qısa vaxt ərzində zəruri məlumatları tamaşaçılarımızla bölüşdüyünüz üçün və sizə fəaliyyətinizdə uğurlar dilirik və əlbəttə ki, pandemiya şəraitindəki fəaliyyətinizdə də əlbəttə ki, dözüm və iradə arzu edirik. Çox təşəkkür edirəm, çox təşəkkür edirəm Kamil müəllim və sizin bizim fəaliyyətimizə də marağınızı çox qiymətləndiririk, çox sağ olun. Sağ olun, həmişə də hazır. Təşəkkür edirik bir daha. Qeyd edək ki, bizimlə bağlantıda Azərbaycan Respublikasının Meksika, Kolumbiya, Peru, Kostarika, Qvatemala və Hondurasdakı fövqəladə və səlahiyyətli səfiri Məmməd Talıbov idi. Biz Məmməd müəllimlə hazırda sözü gedən ölkələrdəki pandemiya vəziyyətindən danışdıq. Eyni zamanda cənab səfir bizə böyük zəfərdən sonra qeyd olunan ölkələrdə aparılan, Azərbaycan həqiqətlərinin yayılması ilə bağlı aparılan fəaliyyətdən, işdən və son nəticələrdən danışdı. Salamat qalın.